Salam dəyərli dostlar, dəyərli müştərilər. İtal Terim kombisinin təmir üçün yaxınlaşmışıq. Y42 xətası verir. Ərazidə Nərmanov metrosuna hardasa yaxın ərazidir. Nə bilim nəyin binaları deyirlər bura. Azinkodur, nə bilim nədirsə binalarıdır. İndi təmir eləyəcəyik. İzləmədə qalın. İndi bu problemi aşkarlayacağıq. Eyni zamanda da sizlərə göstərmiş olacaq ki, problem kombidə olan yaşanan problem nədən ibarətdir. Ön kırışkanı atmış olduq. Geride qalan məsələlər detalları yoxlamaqla olacaq. Proses və prosedur, iş prosedurları Xəyal Ustanın köməkliyi ilə icra edilir. Gaz ver. Gaz vermə budur ki, kombinin ikinci kirişkasını da açmış olduq. Fanı sizə göstərmiş olum. Prosesdə dediyim sizə detalı sizə göstərmiş olum. İndi problemi aşkarlamağa çalışacaq görək. Bu fan, plata, prosestat, digər detalların hansından ola bilər. Burada da olan Ha, bak 72 vermiş o da. Faktiki E72-yə keçdi. Dəyərli dostlar, aşkarlamanı konkret olaraq platadan olduğunu təyin etdik problemi. İndi biz platanı təmir edib yenə getirmiş bağlamış olacağıq. Dəyərli dostlar, dəyərli müştərilər, sizlərin elinizdə İtal Terim, İmmir qaz, Baymaq kombisi varsa bizə müraciət edərək kombidə olan problemləri həll etdirə bilərsiniz. Omega servis olaraq xidmətinizdəyik. Sağ olasınız. Bu qədər.